Şuşa adının İranda Şuşi kimi qeyd edilməsi sözsüz ki, hər iki ölkənin xalqları tərəfindən xoş qarşılanmır. Axaras reporta istinadən xəbər verir ki, bunu Azərbaycanın İrandakı səfiri Əli Əlizadə İranın İrib Xəbər Agentliyinə müsahibəsində bu ölkədə küçələrdən birinə Şuşi adının verilməsinə münasibət bildirərkən söylüyüb. Şübhəsiz ki, bu cür məsələlərin ərsəyə gəlməsi hər iki ölkənin xalqlarının mənfi təzahürünə səbəb olub. Gərək bunlara diqqət edib həssas məsələlərdə bir-birimizin fikirlərini nəzərə alaq deyə səfir vurğulayıb. Xatırladaq ki, ötən ilin noyabr ayında Tehran meriyası şəhərdəki bir sıra küçələrin adlarına Azərbaycanın şəhər adlarının təhrif edilmiş formasını qoyub. Məsələn, Bakı yerinə Badiküpə, Şuşa yerinə Şuşi. Buna etiraz olaraq soydaşlarımız həmin küçə lövhələrini silərək üzərində Azərbaycan yazıblar. Qeyd edək ki, küçələrin adlarına hələ də düzəliş edilməyib.